Gəzər Nizami Gəncəvili, düzdür. Sən, yox. Xəmsəni yazıb. 5 dənə nar burada, onun xəmsəsini göstərir. Lərin içərisində balaca hekayələr var. Və bu hekayələr də bütün bir əsəri bir yerə toplamış olur. Sonra gəlir Ənuş Ravanla Bayquşların söhbəti, bu rəssamın Yaxşı qalan çıxardırdığım seylə, ondan sonra o bütün seylə sən buna yaxşı qala qalan tikə bilməyəsin. Əlini qolunu bağlayıb, öz tikdiyi qalanın ən sonuncu minarəsindən simnarı atır. Burada meşə tüpündə yeri olur. 1941-ci il. Onu da hazırlıq 1938-ci illərdən, 38-ci illərdən başlayır. Və Bakıda bir çox işlər görüldü bununla bağlı. Birinci böyük möhtəşəm iş oldu Nizam Təzəyev, Kəmşük güllələndirdi, həmin dövrdə Səməd Vurğun, Üzeyir Hacıbəyev, Fuad Əbdürrəhmanov, Cənab Daryanlı bir çox hamısı təfəkkür insana yığışdılar, qeyrətli Nizam Xanəf keçdi. Və bu hissələri, bu məlumatları oxuyanda bir nəfər deyib ki, Məşəmaqda bir Afrika İran. Bu dediklərinin sonunda var. Gedirlər, axırda tutub gətirirlər, görürlər ki, hə, Nizami oxşayır. Nizamın yazdığı, danışdığı Nizami oxşayır. Bu axırda keçən heykələr. Heykəl plastilindən balaca yaradılır. Heykəllərsə məşğul uşaqlar öyrənir. Plastilindən balaca yaradılır. Sizə heyətə təqdim olur. Ona baxırlar, bəyənirlər, seçirlər. Fuad Əbdürrəhmanov düzəltdiyi Nizami çox bəyənir. Onu özü qoyub düzəltdir. Üstü mayi var, tökür turuncu üstündəki elə bir taxtanı daxlayırlar və yaxud deyirlər ki, havanla təmaslı olmasın, göyəlməsin, tozarmasın. Hə, turuncu da elə şeydirlər. Onlar üçün artıq yerlər olur, onu yolur, təmizləyir və heykəl hazırlayır. Heykəl hazırlamaq prosesi yine heykəlin üzərində Fuad Əbdürrəhmanov. Biri Bakı üçün, biri Gəncə üçün. Gəncədə bilirsiniz, Nizaminin böyük məqbərəsi var. Hətta deyirlər ki, eyni bu heyətədə heykəldən götürək yine tuncunu aparaq, Uraz Daşman dedi, onun heykəli mən müharic üçün. O qədər işinin həvəskarı, işinə daxil, yarışan bir insan idi. Səməd Vurğunun heykəli var 28 mayda. Görmüşsünüz onu? Cəfər Cabbarlı, hə, 28 mayda biraz iləri gedəndə, bir orada iləri gedəndə Səməd Vurğunun heykəli var. 60-cı illərdən sonra 50-ci illərdə heykəli unutulur. Mikhaylov heykəli, Bekirzadə heykəli Gəncə Araşdırma Məktəbinin formalaşmasında və inkişafında müstəsna xidmətlər göstərmiş görkəmli incəsənət xadimi Fuad Əbdürrəhmanov. Onun Azərbaycan incəsənətinə göstərdiyi xidmət əsr tarixdir. 1949-cu ildə SSR Rəssamlıq Akademiyasının müxbir üzvü seçilmiş ilk Azərbaycanlı incəsənət xadimidir. Düşənbədə ucaltdığı Rudakinin abidəsinə görə 1964-cü ildə SSR Rəssamlıq Akademiyasının qızıl medalına layiq görülüb. Dəzgah və monumental heykəltaraşlığı sahəsində uğurlu əsərlər. Azərbaycanın görkəmli xalq şairi Məmməd Araz misralarında dediyi kimi, Fuad həyat gətirmişdi heykəllərə, Fuad heykəl həyatına köçüb getdi.